2016-cı il. Göteborg, Qarabağ. 1-0. 2018-ci il. Şerif, Qarabağ. 1-0. 2018-ci il. Oyununda komandamız hər iki rəqibi 3-0 hesabı ilə məğlub edir. Və bu həm də sizin sayənizdə mümkün olur. Daha bir tarixi oyuna çıxırıq. Əziz azərkeşlərimiz, bu dəfə də sizin dəstəyinizlə bacaracağımıza inanırıq. Gəlin, hesabı siz bərabərləşdirin. Qələbə qolunu biz vurarıq. Biz birlikdə Qarabağıq.